Tanınmış piyanoçu ve bestekar, uzun iller Fikret Əmirov adına Gəncə Dövlət Kamera Orkestrında çalışmış Kemal Şirinov dünyasını dəyişib. Qafqaz İnfo haber verir ki, Kemal Şirinov yaşadığı Gəncə şəhərində vəfat edib. Onun dəqiq ölüm səbəbi hələ ki açıqlanmır. Məlumat üçün xatırladaq ki, Kemal Şirinov Gəncədə mədəniyyətin inkişafında böyük rol olan şəxs kimi bir sıra musiqiçilərin yetişməsində əsaslı xidmətləri olub. Allah rəhmət eləsin.